Salam əziz şagirdlər. Mən İbtidai sinif müəllimi Günəşə başlaq. Bu videoda sizlərə 3 yanvar 2021-ci il tarixində 1-ci siniflər üçün keçirilmiş sınaq imtahanında Azərbaycan dili fənnindən olan sualların izahını verəcəm. Sual 1. Aşağıdakı varlıqlardan hansının adı saitlə başlayır, samitlə bitir? Tən əvvəlcə hər variantda təsvir edilmiş varlıqlara baxaq. A variantında meymun B variantında delfin, C variantında isə it təsvir edilmişdir. İndi isə hər bir variantda təsvir edilmiş varlıqların adlarının yazılış formasına nəzər yetirəcəyik. A variantında meymun sözü M hərfi ilə başlayır, N hərfi ilə bitir. B variantında delfin sözü D hərfi ilə başlayır, N hərfi ilə bitir. C variantında isə sözümüz İ hərfi ilə başlayır, T hərfi ilə bitir. Deməli, A və B variantlarında olan sözlərimiz samitlə başlayıb samitlə də bitir, lakin D variantında sözümüz saitlə başlayıb samitlə bitir. Sual biz birdə isə bizdən tələb olunan saitlə başlayıb samitlə bitən varlığın adını müəyyənləşdirmək olduğu üçün birinci sualımızın düzgün cavab variantı D variantı olacaq. Növbəti suala baxaq. Sual 2 Şəkildə təsvir olunmuş əşyanın adında buraxılmış hərfi bərpa edin. Əvvəlcə şəkildə baxaq. Aydındır ki, bəli, şəkildə eynək ə, təsvir edilmişdir. Eynək sözündə y, n, ə və q hərfləri bizə verilib, lakin birinci hərfi buraxılmışdır. Bizdən həmin hərfi bərpa etmək tələb olunur. Biz bilirik ki, eynək sözündə birinci hərfi e hərfi olmalıdır. Variantlara baxaq. A variantında ə, B variantında e. Bu variantında isə A hərfi qeyd olunmuşdur. Biz dedik ki, eynək sözünün birinci hərfi E hərfidir. Ona görə də sual üçün doğru cavab variantı B variantı olacaq. Gəlin sözün yazılış formasına da baxaq. E y n a g şəklində olmalıdır. Növbəti suala keçək. Sual 3. Səbət, quzu, alma, fənər Verilmiş sözlərlə bağlı ortaq cəhəti müəyyənləşdir. A variantında verilib, sözlərdə saitlər təkrarlanır. B variantında verilib, sözlərdə samitlər təkrarlanır. C variantında isə sözlərdə həm saitlər, həm də samitlər təkrarlanır deyə qeyd olunub. İndi gəl hər bir sözün ayrı-ayrılıqda yazılış formasına baxaq və müəyyənləşdirək ki, görək bu variantlardan hansı e, 4 sözümüz üçün ortaq cəhət kimi qəbul edilə bilər. İkinci sözümüz səbət sözüdür. Səbət sözündə s, b və t samitləri iştirak edir və baxırıq ki, hər biri yalnız bir dəfə istifadə edilibdir. Lakin ə isə sait olub 2 dəfə təkrarlanmışdır. Fənər sözündə f, n, r samit səsləri olub yalnız bir dəfə istifadə edilmişdir. Ə isə yenə də sait olub 2 dəfə istifadə edilmişdir. Quzu sözündə isə q və z səmit olub yalnız bir dəfə istifadə edilmişdir. O isə sait olub 2 dəfə istifadə edirmişdir. Alma sözündə isə a hərfi sait olub 2 dəfə istifadə edilmişdir. l və m isə səmit olub yalnız 1 dəfə istifadə edilmişdir. Deməli, səbət, fənər, quzu, alma bu 4 sözün hər birində də saitlər təkrarlanıb, səmitlərdə isə heç bir təkrarlanma hadisəsi baş verməmişdir. İndi cəlin variantlara bir daha bax. Deməli B və C variantlarını biz bu dörd söz üçün ortaq cəhət kimi hesab edə bilmərik, çünki B-də sabitlərin təkrarlanması, C-də isə yenə də həm sait və həm də sabitin təkrarlanması qeyd olunduğu üçün B və C variantlarını düzgün cavab variantı kimi qeyd edə bilmərik. Yalnız 3-cü sualımızın doğru cavab variantı A variantıdır. Sözlərdə saitlər təkrarlanır. Həqiqətən də sözləri yazıb aydınlaşdırdıq ki, hər bir sözdə, bu 4 sözdə təkrarlanan sait-sait səslərdir. Odur ki, ortaq cəhətdə biz A variantına uyğun gələcək. Sual 4. Sözdə buraxılmış hərfləri ardıcıllıq gözlənilməklə bərpa edin. 60 çi e, deməli zürafədir. Zürafə sözümüzdə z, r və f, yəni samitlər qeyd olunub, yalnız saitlər buraxılmışdır. Bizdən həmin saitləri ardıcıllıq gözlənməklə bərpa etmək tələb olunur. Zürafə sözündə ü, a və ə saitləri ardıcıllıqla işlənməlidir. E, variantlara baxaq. A variantında ü, a və ə. Bəli, elə doğru cavabınız bu olacaq, çünki ü, a və ə ə e, saitləri həqiqətən də sözümüzdə iştirak edir, həmçinin də eyni ilə bu qaydə ilə. Bu ardıcıllıq daha doğrusu. Let you B variantı nəyə görə doğru deyil? Çünki A, U və E saitləri e, qeyd olunur, lakin biz e, aydınlaşdırdıq ki, zürafə sözündə E səhiti yoxdur. Ona görə doğru deyil. C variantında isə bəli, zürafə sözündə ü, ə və a saitləri iştirak edir, lakin burada səhv ardıcıllığın gözlənilməməsi olmuşdur. Ona görə C-nin də doğru cavab variantı kimi hesab edə bilmərik. Yəni 4-cü -dü sualın düzgün cavab variantı A variantı olacaq. Sözün yazılış qaydasında bir daha baxın. Zürafə şəklində olmalıdır. Növbəti sualla keçədək Sual 5. Şəkllə baxın. Verilmiş hərflərdən şəkllə uyğun gələn sözü düzəldin. Hərflərin hər birini də yalnız bir dəfə istifadə etmək lazımdır. Deməli, hərflərimiz m, ş və a-dır. Şəklimizə baxdıqda aydın olur ki, şəklimiz şamdır. Deməli biz bu hərfləri düzgün ardıcıllıqla qurmaqla şam sözünü bərpa etməliyik. A variantında maş, B variantında aş sözləri verilmişdir. C variantında isə şam sözü verilmişdir. Yəni sual 5-in doğru cavab variantı D variantı şam olacaq. A və B variantları nəyə görə səhvdir? Həm şəkillə uyğunluğu təşkil etmir, çünki şəkildə şam verilib, amma A və B-də başqa sözlərdir. Şəkillə uyğun deyil. Həm A variantında e, marş sözündə A hərfi 2 dəfə təkrarlanmışdır. Bizdə isə tələb olunan hərfin yalnız 1 dəfə istifadə olunmağıdır. Odur ki, A həm də ona görə doğru cavab variantı ola bilməz. B variantında isə aş sözündə e, hərflərimizdən M hərfi ümumiyyətlə iştirak etməmişdir. Buna görə də bu variantı da doğru cavab kimi hesab edə bilmərik. Növbəti sualımız sual 6. Yol təmir olunur cümləsinə uyğun gələn işarə hansıdır? Baxaq. A variantında e, piyada hərəkəti göstərilmişdir. Yəni cümlə ilə uyğun deyil bu yol işarəsi. E, B variantında sağa hərəkət nişanı qeyd olunmuşdur. Bu da cümləmizə uyğun gələn işarə deyil. D variantında isə bəli, yol təmir olunur cümləsinə uyğun gələn yol işarəsi qeyd olunmuşdur. Yəni sualın altının düzgün cavab variantı D variantı olacaq. Növbəti suala baxaq. Sual 7-də hecaların sayı daha çox olan sözləri cərgəsində göstərin. A variantında yarpaqlovğa, B variantında telefon müəllim, C variantında televizor və səliqəli sözləri verilmişdir. Gəlin də hər birinin ayrılıqda hecalara ayrılma şəklinə baxaq. A variantında yar, paq və lovğa sözləri verilmişdir. Yarpaq və lovğa sözləri Həm hecalarımıza baxsanız, görərsiniz, hecaların sayını müəyyənələşdirə bilərsiniz bu formada. Həmçinin də qaydamızdır. Biz bilirik ki, sözdə neçə sait varsa, o qədər də heca var. Bu qaydamızı yada salmaqla da biz sözdəki hecaların sayını asanlıqla müəyyənələşdirə bilərik. Deməli A variantında yarpaq və lovğa sözləri bu qaydaya əsasən 2 hecalı sözlər hesab olunur. B variantında telefon Fənu əlb sözləri verilmişdir. Həm heycanın ayrılmasına diqqət etsək, həm də onların saitlərinin sayını müəyyənləşdirsək görərik ki, bu hər iki sözdə isə deməli 3 sait iştirak etdiyi üçün sözlərin hər biri üçəcallı sözlərdir. T variantında isə TLV zor, səli qəli E hecalara sözlərimiz bu şəkildə ayrılmışdır. Yəni hər bir sözümüz 4 hecalı olub, tərkibində də 4 sait iştirak etmişdir hər ikisi özün. Yəni həm tərkibindəki saitlərin sayı ilə, həm də hecalara ayırmaqla müəyyənləşdirdik ki, bu sözlər də 4 hecalı sözlərdir. A variantında sözlərimiz 2 hecalı, B variantında sözlərimiz 3 hecalı, C variantında isə sözlərimiz 4 hecalı sözlərdir. Sual 7-də isə bizdən tələb olunan hecaların sayı daha çox olan variantı tapmaq idi. Odur ki, sual 7-nin düzgün cavab variantı D variantı olacaq. 8-ci sual. Aşağıdakı cümlələrdən birində durğu işarəsində səhv yol verilmişdir. Aha, gəlin baxaq. A variantında siz hara gedirsiniz? Cümləmiz sual cümləsidir. Məs buna görə də cümlənin sonunda sual işarəsindən istifadə olunmalıdır. Yəni burada hər hansı bir səhv yol verilmemişdir. Doğrudur. B variantında hansı film maraqlıdır? Aha, bu cümləmiz sual cümləsidir. Bəs buna görə də sual cümləsinin sonunda bilirik ki, sual işarəsindən istifadə olunur və sual işarəsi qoyulmalı idi. Amma baxırıq ki, cümləmizin sonunda nöqtə işarəsi qoyulmuşdur. Deməli, burada durğu işarəsində yanlışlıq səhv yol verilibdi. Odur ki, ə, sual 8-in cavab variantı olacaq B variantı. C variantına da baxaq. Kitabın müəllifi kimdir? Bəli, bu da yenə sual cümləsi olduğu üçün cümləmizin sonunda sual işarəsi qoyulmalıdır. Yəni A və C-də hər hansı bir səhv yol verilməmişdir. B variantında isə ə, sual işarəsinin yerinə nöqtə işarəsi qoyulduğu üçün cümlədə durğu işarəsində səhv yol verilmişdir. Sual 8-i bir daha qeyd edirəm. Düzgün cavab variantı B variantı olacaq. Cümlənin düzgün yazılış forması hansı film maraqlıdır? sonunda sual işarəsi şəklində olmalıdır. Sual 9. E, nöqtələr verilmişdir, yəni söz buraxılıb, ardınca yazılıb. Məktəb haradadır? və deyilir, aşağıdakı sözlərdən hansını əlavə etsək cümlə düzgün qurular? Deməli biz cümlədə buraxılmış sözün yerinə düzgün gələn sözü variantlardan seçib əlavə etməliyik. Baxaq. A variantında xahiş edirəm, B variantında bağışlayın, D variantında isə zəhmət olmasa sözləri qeyd olunmuşdur. Sual 9-da B variantında olan bağışlayın sözünü cümləmizə əlavə etsək, cümləmiz düzgün qurular. Yəni cümləmiz bucır olar. Bağışlayın, məktəb haradadır? Yəni sual 9-cu sualın cavab variantı B variantıdır. Cümlənin yazılış forması isə Bağışlayın, məktəb paradadır şəklində olmalıdır. Növbəti sualımız sual 10-dur. Sualonda 10 deyilir: Yanlış fikri müəyyənləşdirin. Gəl hər bir variantda baxaq və müəyyənləşdirək görək hansı fikirdə yanlışlıq var. A variantında yazılıb: Dilimizdə ğ hərfi ilə başlayan sözlərimiz də vardır. Aha, elə bu burada işlənmiş cümləmizdə fikir olaraq yanlışlıq var. E, nəyə görə? Biz bilirik ki, dilimizdə ümumiyyətlə ğ və ı hərfi ilə başlanan söz yoxdur. Lakin burada qeyd olunubdur ki, ğ hərfi ilə başlanan söz var. Ona görə də bu fikir yanlışdır. Yəni sualın onun düzgün cavab variantı A variantı olacaq. Lakin digərlərinə də baxaq. B variantında yazılıb, cümlə bitmiş bir fikri ifadə edir. Bu düzgündür. Ya variantında isə ad bildirən sözlər kim, nə, hara suallarından birinə cavab olur. Hə e, bu da doğru fikirdir. Odur ki, B və C-də hər hansı bir səhvlik yoxdur. Fikir olaraq A variantında isə yanlışlıq var. Yəni sual onun, bir daha qeyd edirəm, düzgün cavab variantı A variantı olacaq. Belə e, suallarımızın izahı yekunlaşdı. Ümid edirəm ki, hər birinizə aydın oldu. E, növbəti sınaqlarda görüşənədək, hələlik.